Erməni təxribatı nəticəsində şəhid olan 2003-cü il təvəllüdlü Balaşzadə Royalın dəfnində çox böyük izdiham yaşanıb. Onun nəşi yaşadığı Zığ qəsəbəsi Dədə Qorqud adlandırılan yaşayış sahəsinə gətirilib. Orada şəhidimizlə vida mərasimi keçirilib. Qafqaz İnfo xəbər verir ki, şəhidimiz daha sonra Şəhidlər Xiyabanında dövlət himninin sədaları altında torpağa tapşırılıb. Bir sıra yüksək vəzifəli şəxslərin də qatıldığı dəfnində şəhidin əziz xatirəsi dərin ehtiramla yad olunub. Dəfindən sonra Azərbaycanın üç rəngli bayrağı şəhidin qardaşlarına təqdim edilib. Allah bütün şəhidlərimizə rəhmət eləsin.